Selam aziz dostlar. Bugünkü verilişimizin konağı Rusya prezidenti yanında milletler meselesi üzrə şuranın üzvü və Rusya talışlarının Moskvada olan diasporasının, ümumiyyətlə ümumi Rusya talış diasporasının prezidenti İsmail Şabanovdur. Salam İsmail Bey. Salam Zabil Bey. İsmail Bey, demək olar ki, bir iki aya yaxındır biz sizinlə görüşmürük və bəzi suallar meydana çıxıb, həm bizə bu sualları bizdən soruşurlar, həm də bizim özümüzün də bəzi sizə verəcəyi suallarımız var və mümkünsə, inşallah, bunlardan başlayaq. Birinci sualımız da Ukraynada hazırda vəziyyət haqqındadır. Buyurun. Salam, hörmətli tamaşaçılar. Salam, Zabil Bəli. Mənim fikrimcə, yəni mənim nəzərim belədir ki, Ukraynada vəziyyət stabildir. Yəni, Rusiya armiyası qabaqda qoyulan tapşırığı yerinə yetirir. Tapşırıqlara əsasən işlər gedir. Bu hansı ki həmin o tapşırılar ki, hansı ki vaxtında yerinə yetirilir. Bəziləri sual verir ki, güya niyə gecikir? Amma başa düşmürlər ki, bu Rusiyanın hərbisinin qabağında təcili əməliyyatı qurtarmaq kimi bir plan yoxdur. Plan yoxdur. Bəli. Plan belədir ki, əməliyyat aparılsın və bizim üçün məsələ gec və tez bir problem yoxdur, amma keyfiyyət məsələsi var. Əlbəttə ki, yəni qabaqda qoyulan əsas məqsəd odur ki, qabaqda qoyulan məqsədlərə çatmaq. Bunun üçün tələsməyə ehtiyac yoxdur. Əslində uzanmağının xüsusi hərbi əhəmiyyəti var. Buyurun. Həm hərbi, həm taktiki əhəmiyyəti var ki, bəli, artıq Zaporojye vilayəti və Melitopol, Xerson vilayətləri. Eyni zamanda digər məsələlər də var. Bəli, artıq Rusiyaya qatılmaq üçün referendum keçirdik və insanlar hamısı bütünlüklə bunu qatılırlar. Bu çox məsələ əlbəttə ki, inşallah yaxın günlərdə biz hərbi bir ekspertlə dəvət edərik və ona da müəyyən suallarımız olacaq və hərbi ekspert Rus dilində danışdığı üçün biz Azərbaycan da bugün sizdən bəzi sualları soruşuq ki və bu da inşallah bizim Rus dilini başa düşməyən tamaşaçılarımız. Mən özür istəyirəm, məsəl üçün mən keçən dəfə mənim səfərimdə gördüyüm əsas məsələlər də bu idi ki, bizim əskərlər, Rus əskərləri gündən günə təcrübəsi artır, texnikalar dəyişilir, yeni texnikalar. Amma və nəzərinizə çatırım ki, bunu hərbiçilər yaxşı başa düşər. Hərbi təcrübəsi olmayan ordunun gələcəyi yaxşı deyil. Bugünkü gündə, yəni belə bir çətin bir dövrdə, yəni dünya bugünləri böyük dəyişikliklər astanasındadır. Belə bir dövrdə yəni məsuliyyətli dövlətlərin, məsuliyyət daşıyan dövlətlərin orduları həmişə təcrübəli olmalıdır və hər cürəsi. Onun üçün müharibəni tezləşdirmək ya gecləşdirmək əsas deyil. Əsas ordu daim yəni, təcrübə almalıdır. Yəni, böyük ordu böyük tapşırıqlara hazır olmalıdır. Bəli, bəli, qlobal tapşırıqlara hazır. Bəli, bəli. Demək, İsmail müəllim, bu söhbətdə əlbəttə ki, vaxtı-vaxtında biz tamaşaçılarımıza sizin simanızda sizi dəvət edib cavablar veririk. Onu demək istəyirəm ki, Rusiya ordusu sözün əsl mənasında bu Ukraynada keçirilən xüsusi hərbi tədbirdə, demək bu əməliyyatda böyük təcrübə yığır. Hərçənd ki, Rusiyanın Suriyada və Afqanistanda bu təcrübələri vardır və bu təcrübə yığır. Bu təcrübə də necədir? Bu yeni zamanda, yeni vaxtda
öz şəhərlərində, şəhər yerində, öz millətinin yaşadığı yerdə həm xüsusi əməliyyat aparsın, həm insanlar sağ qalsın, həm də ki, bu faşist təxəyyüllü bu elementləri təmizləsin. Bu sözün əsl mənasında analoğu olmayan bir ordunun elədiyi bir əməldir. Bəli, çox gözəl bir məsələyə toxundunuz. Mənim yadıma gəlib 15 il bundan qabaq, bir 10 il qabaq, 10 il qabaq yəni Rusiyada hərbidə belə bir söhbət gedirdi. Yəni problem var idi ki, ordunun şəhər mühitində döyüşmək təcrübəsi yoxdur. Bu həqiqətən belə bir problem var idi. O da bizim hərbi Suriyaya gələndə bu məsələ çox ciddi toxundur və əsas məqsədlərdən biri o idi ki, Suriyada, yəni şəhər yerlərində təcrübə yığmaq. Bu günləri artıq bu problemlər həll olunub. Bu günləri biz görürük ki, Ukraynada bizim ordu, yəni Rusiya ordusu çox güclü təcrübə yığıb və artıq asanlıqla şəhəri ələ keçirdə bilir. Bu şərtdən ki, şəhər əhalisinin yəni bu ölüm faktlarını azaltmaq şərti ilə bizim birinci yəni müharibə başlayanda, yəni əməliyyat başlayanda bizim ordumuz çoxlu itki verdi. İtkinin də səbəbi, əsas səbəblərindən bu idi ki, yəni bizim ordu elə bilirdi əlbət, yəni şəhərlərdə əməliyyat zamanı yəni mülki əhaliyyə silah atmamaq şərti ilə şəhərləri saxlamaq olar. Bəli. Amma orduda, Ukrayna ordusunda bundan istifadə etdilər. Bunlar mülki geyim geyindilər və mülki adamlar kimi hücuma keçdilər. Bəli. Xeylə bizim ordumuzu bəli qırdılar və indi artıq bu məsələ həll olunub. Artıq bunlar yoxdur. Bəli, bəli. Demək, ümumiyyətlə, Rusiyanın Ukraynada apardığı bu hərbi əməliyyatın dünyada analoğu yoxdur. Və bütün dünya mat məhsəl qalıb və Rusiyanın bu əməliyyatdan da bu cür bu formada çıxmasının ümumiyyətlə başa düşmək istəmirlər. Bir şey də sizin nəzərinizə çatdırım, Zabil Bəli, madam söhbət Ukraynanı açdınız və hamısının nəzərinə çatdırım ki, bu qəzetlər, nə bilim, bu televiziyalar söhbətləri, bunlar boş söhbətlərdir. Ukrayna Avropanın, deyə bilərdim ki, ən güclü ordusudur Ukraynada. Ukrayna bəli, xalqı, bəli, döyüşkən xalqdır. Bəli. Kim nə bilim nə deyir, özü üçün deyir. Slavyanlar? Bəli, Ukraynalılar həqiqədən döyüşkən olub, döyüşkəndilər. Sadəcə olaraq Rusiya ordusu onları saxlaya bildi. Mən inanmıram digər ordu ilə əgər o cəngi müharibə olsaydı və Ukrayna uduzmazdı. Amma Rusiya ordusu çox güclü olduğu üçün Rusiyada hərbi texniki, yəni hərbi texniki cihazlar çox güclü olduğu üçün əlbəttə ki, bu məcbur etdi Ukrayna ordusu uduzmağına. Son 100 il tarixinə baxanda, son 100 il tarixini nəzərdən keçirəndə biz görürük ki, son 100 ildə Rusiya ordusu hələ heç yerdə uduzmuyor. Bəli. Bir zaman, bir ildə 4 dövlətlə müharibə edib sizdə, amma uduzmuyor. Bəli. Bu belə də olacaq və ona görə də haqq Rusiyanın tərəfindədir. Rus ordusu inşallah bu haqq işi də yerinə yetirəcək. Bəli. Bəli, məsələ vaxt deyil, məsələ xüsusi tapışıqları yerinə yetirməkdir. Bəli, bəli. İsmail müəllim, demək, Sayınük deyilən bir dəhliz, tarixdə o oranın adı Sayınükdür, Ermənistan tərəfi Sayınükdir. Sayınük. Və Sayınük. Və biz də onun Zəngəzur kimi başa düşürük. Mən istərdim ki, bu barada əvvəl bizim əlbəttə sizinlə söhbətimiz olub, suallar vermişik, cavablar almışıq. İstərdim ki, bu Zəngəzur, bu Sayınik dəhlizinə, bunun ətrafında gedən bu söhbətlərə bir açıqlığı gətirəsiniz. Buyurun. Sözün doğrusu, Zabil, mən də işidirəm bu məsələni. İtəsin, mən başa düşmürüm. Yəni, bu söhbətlər nə qədər ciddidir? Bunu deyən adam bu dəhliz sözünü ümumiyyətlə dərk edirmi nə deməkdir? Maraqlıdır, əslində maraqlıdır. Amma baxıram ki, bunu vurudu, ciddi adamlar bunu deyir, söhbət edir. Bu birinci özü süveren dövləti ki var, bu Ermənistan süveren dövlətidir. Bu onun sərhədinə, onun süverenliyinə hücumdur. Yəni bu özü böyük müharibədir, artıq.
nəzərə alsa ki, bu digər, yəni hərbi blokların üzvüdür. Bəli. Onu da Ermənistan xırda bir dövlətdir. 29 bin kvadrat kilometrdir bu. İkincisi, əhəmiyyətli məsələ odur ki, bu sönük özü İranla sərhəddir. İranın ŞOS-la, Şanxay təşkilatı ilə sərhəddidir bura. Üçüncü məsələ odur ki, bunun, biz bilirik ki, bunu Türkiyə, NATO niyə istəyir? Bunu Türkiyədən də qabbaq, bunu NATO istəyir. NATO istəyir ki, yəni Türkiyə bir NATO dövləti olduğu üçün onlar istəyir, bilavasitə sərhədi açsınlar Qafqaz Azərbaycana. O sünik açmayla sərhədi açsınlar Bakıya, yəni Xəzərə və eyni zamanda İranın Şanxay təşkilatına olan, Qafqaza olan yolları bağlanılsın. Məqsəd budur. Bunu mərkəzdə Qara dənizi də. Bəli, deyirəm də orada. Bəli, Qara dənizə çıxış yolları bağlanmaq. Bu da ki, birisi çox ciddi bir müharibədən xəbər verir. Yəni böyük problemlərdən xəbər verir. Bu o deməkdir Türkiyənin yəni bilavasitə Qafqaza və Orta Asiyaya çıxışı. Bunu əgər bu baş versə, mən sizə tam məsuliyyətlə deyim. Belə bir şey əgər baş versə, bu Rusiyada böyük bir çaxnaşmaya səbəb olacaq. Yəni bu Putinin bugünkü reytingi sıfırlaşacaq və Putinə qarşı artıq burada böyük oyunlar başlanacaq. Bu belə deyir ki, Rusiyanın əlində böyük bir tuzu əlindən almaqdır. Bəli, kozunu əlindən almaqdır. Əgər bu baş versə, İranın özündə böyük hadisələr baş verəcək. Bu İran dövləti indi ki, dövlət rəhbərlərini satqınlıqda iddia olunacaq. Belə şey olar. Yəni öz Qaradəniz çıxışını, öz şosə olan çıxışını kiməsə vermək. Yəni bu böyük bir avanturadır. Mən başa düşürəm bunun senaristləri bunu niyə fikirləşir? Bunlar elə buna da hesablanıb. Məsələ ki, yəni Türkiyənin bunu eləməklə Türkiyənin arasını Rusiya və İranla vurmaq və orada Qafqazda böyük bir müharibə, cəng salmaq. Məqsəd budur. Bu əgər budursa, bu axmaq söhbətdir. Bu yəni avam söhbətdir. Bunu nə Rusiya, nə İran buna heç vaxt imkan verməz. O ki qaldı, mənə elə gəlir ki, bunu Azərbaycanda sadəcə olaraq şişirdirlər, aldadırlar cəmaatı. Yəni yalan danışırlar da. Ay, koridor belə gedir. Cəmaat başa düşmür axı koridor nə deməkdir. Dəhliz bəli. Bunu cəmaat onu yazan, pozan başa düşmür. Çoxusu elə bilir ki, Naxçıvanla Azərbaycan arasında quru yol. Dəmir yoldur. Əslində sizə deyim ki, bu ola bilsin dəmir yolu. Bəli, olsun da istənilən kimi dəmir yolu. Bu kommunikasiyadır bu. Bəli. Bunlar dəhlizlə kommunikasiyanı saf salırlar. Bəli. Bu belə. O ki qaldı. İndi baxar ki, əslində bu dəmir, bu kommunikasiyalar açılsın. Bu kimə sərfəlidir və kimə sərfəlidir? Bu Ermənistan üçün sərfəlidir. Bəli. Çünki Ermənistanın orada cəmi 30 kilometr yolu vardı. Bəli. 30 kilometri Ermənistanın üçün o 30 kilometr yolun təhlükəsini təmin etmək Ermənistan üçün belə bir problem yoxdur. Bəli. Amma o Ermənistan dəmir poyezdlərinin ya avtomobillərin Azərbaycandan keçidi həqiqi problemdir. Fikirləşin ki, onlar girməlidir Azərbaycana, oradan Bakıya kim bir 300 kilometr varmı? Bəli. Oradan da Samuray kimi bir 200 kilometr, bir 500 kilometr yoldur orada. Bəli. Bu yolları Azərbaycan bu yolun təhlükəsini təmin etməlidir. Bəli. Yəni Azərbaycan oradakı vətəndaşları, yəni Ermənistan vətəndaşlarını, yəni o poyezdə, qatarda gedən əhaliyə, maşınlarda gedən yükə qarant olmalıdır. Bunu bacara bilərmi? Bax, söhbət bununla gəlir. Mənə elə gəlir ki, Ermənistan bu 30 kilometr bazara. Yəni 30 kilometrdir də onun zambaşı yollarda polislər qoyacaqlar. Amma 500 kilometr Azərbaycan bu təhlükəsizliyi təmin edə bilərmi? Sual olunur. Odur. Ümumiyyətlə, mən bunun perspektivinə inanmıram biraz. Çünki Azərbaycanda gedən və Ermənistanda gedən bu millətlərə qarşı, yəni bu Ermənistanda Azərbaycana qarşı, Azərbaycanda Ermənistana qarşı çox ciddi təbliğat gedir. Nənəviz, bunlar bir-birini düşmək kimi baxırlar. Siz fikirləşin ki, yəni düşmənçilik o səviyyədir ki, bunlar bir-birini başını kəsirlər ki, of demirlər. Yəni belə bir vəziyyətdə
oradan yolu açmak, ben buna pesimist gibi bakıyorum. Aslında bunu etmek için bunlara lazım idi ki, her iki devlette bunlara lazım idi ki barışık etmeyi, halkları barıştırmak. Ama bir günleri bu yoktur. Hele bir günde Ermeni Azerbaycanlıları söyür, Azerbaycan'ı Ermeni söyür, düşman ulan filan kes Ermeni, arvada Ermeni deyip bana, ah kim arvada Ermeni de olabilir, çocuk da olabilir, fark etmez. Beli, Mehmet'in... ha, bu ailenin bunun aydı, ya filan kesin dedesi Ermeni, nenesi Ermeni, vakti ki bu halklar hamısı bir yerde yaşayıp. Öyle. Bunun dedesi de Ermeni olabilir, nenesi de Ermeni olabilir. Sen bu indiye kadar bulabiliriz, özdeki bunların, hala ben fahla sinifi demirim ama bunların güya ziyalıları bunu söyler birbirine. İşte böyle problemler var. O da bu söhbətlerin neticesinin müsbət alınacağını mı inanmıram? Sizce Ukrayna bu krizisi ki var, bunun inikası Azerbaycan'da necə təzahür edə bilər? Yani Azerbaycan'a nədir bu intiqal edilə bilər? Bəli. Bildiğimiz gibi biz Ukrayna deyəndə biraz biz bunu sadalaşdırırıq. Aslında Ukrayna sadece olarak böyük dövlətlər tərəfindən seçilmiş tiyatrdır, səhnədir, yeridir. Bu günləri Rusiya Ukraynada NATO ilə döyüşür, NATO qüvvələri ilə. Bu günləri İtaliya, yəni əldə olunmuş, yəni fakta əsasən İtaliya, İngiltərə, Fransa, Amerika Birleşmiş Devletleri, Amerika açık elan etti ki Rostov var, Almanya'da, oradan Ukrayna'nın harbi hava hücumu oradan idare olunur. Yani Kanada var orada, ortada, yani Rusya, Niderland var, fakti Belgiya var, Belçika. Rusya bugünleri artık fakt esasen danışıram, NATO ile dövüşür. Yani NATO ile Rusya arasında Ukrayna seçilmiş bir meydançadır. Ha, bu meydançanı olabilirler. Mümkündür ki onlar meydançanın yerini değişebilirler. Mümkündür. Her zaman bu bahır, yani bu prosesin gidişatını, yani bu dünyada gelen proseslerin hansı semtte olduğunu gösterir. Biz görürük ki bugünleri artık Birleşmiş Devletleri Amerika'dan ses çıkır ki artık Ukrayna falan filan şehirlerin gitmeyle razılaşmalıdır ve müharibə qurtarmalıdır. Ve bana öyle gelir ki artık onlar tiyatrın yerini değişmek istiyorlar. Bugünleri biz görürüz artık hemen o NATO, bakma öyle Türkiye NATO'nun üzvüdür, hemen o NATO bugünleri Yunanistan'da çok güçlü hərbi bazaları yaradır, xırda adalarda. Orada hərbi bazaları yaradır ve mümkündür Türkiye ve Yunanistan arasında çaknaşma baş versin. Ve onlar bugünleri, bu hiç de sir değil ki Azerbaycan bugünleri Azerbaycan'ın yani arazi istifadə olunur İran'a karşı, İran'da bunu bilirler. Bu da hiçbir sir değil. İran bununla barışmayacak, bu da bir sir değil. Yani biz sadece Ruslar dili vapros vremenidir bu mesela. Yani, yani bu mesele artık gündemde de ama haçam olacağı söhbəti gelir. Ama bana öyle gelir ki, vaxt çok da uzun çekmeyecek. Azerbaycan, Ukrayna kimi öz razılığıyla buna gidip, öz razılığıyla buna icazə verip ki, onun sərhədləri, onun arazisi İran'a karşı istifadə olsun. Hem İran'a, hem Rusya'ya. Hem İran'a, hem Rusya'ya karşı istifadə olsun ama bunun günahı öz boyunları. Onlar bunu elbette zarafat gibi başa düşürürler ki elbette bunlar, yani ister Rusya olsun ister İran olsun, onlar bizim şıltalığımızla razılaşacaklar. Barışacaklar. Ama onlar düşünmelidir ki bu iki devlet, bunlar kadim devletlerdir. Bunlar her şeyi kurban veribler ve her şeyi edibler. Ta ki öz devletlerinin tehlikesizliği için. Böyle. Ona göre bunlar durur. Ve onlar Azerbaycan kimi, Ermenistan kimi, Gürcistan kimi, Ukrayna kimi devletlere hemşe kurban verirler, verirler ve verecekler. Öz devletlerinin tehlikesizliği için. Yani bu dediğiniz suala cevap odur ki, yani, bu mümkündür. Böyle. Yani aydın mesele de ki, büyük devletler öz devletçiliklerinin hatırına
kiçik xalqları, kiçik dövlətləri qurban vermək üçün... İkinci məsələ də onu toxunmaq istəyirəm, bağışlayın, üzr istəyirəm. Axı bu 30 ildir, 30 ildir. Bu ortada biz gördüyümüz budur ki, yəni bu mənim fikrim deyil, mən şəxsən Avropa mərkəzləri ilə söhbət eləmişəm. Məsələ ondadır ki, bu dövlətlər indiyə qədər formalaşa bilmədilər bir dövlət kimi. Bəli, bilmədilər. Məsəl üçün sizə bir sual verib. Bir məsələ toxunum. Elə götürək Ukrayna, Avropanın bugünləri ən böyük dövlətidir. Yəni, SSR-nin ən böyük dövlətidir. Bugün siz bilirdiniz, yəni ən çox SSR-nin dövründə ən çox zavod fabrikaları Ukrayna tikmişdir. Bugünləri elə həmin o zavodlar bugünləri motor istihsal edir, nə bilim nələr istihsal edir. Bugünləri Ukrayna özü dünyaya buğda yəni, satan dövlətlərdən biridir. Amma bu dövlətlər bugünləri dövlət kimi formalaşa bilmədilər. Yəni dövlət biz nə deməkdir? Yəni qanun şahlığı. Amma orada biz gördük, məsəl üçün iki gün bundan qabaq məsələ qoydular ki, Ukraynanı Avropa şurasına üzv eləmək. Bəli, bəli. Avropalılar özü dedilər ki, bizə lazım deyil. Çünki bu dövlət dövlət kimi formalaşmır. Bu çox zəifdir. Bəli, bəli. Ukrayna kimi dövlət hələ zəifdir. Biz bunu götürə bilmərik. Bu bizə yük olacaq. Əslində bu belədir. Yəni, mən sizə deyim də, biz indi, baxmayaraq, Moskvada oturmuşuq, bizim yəni, dünya mərkəzlərinə əlaqalarımız var. Azərbaycanın adı çəkiləndə, hallananda bir yerdə, Azərbaycanın adı ancaq qara dəftərlərdə hallanır. Yəni, negativ hallarda. Negativ hallarda. Azərbaycan istifadə olunur ancaq qara işlər üçün. Bu günləri Azərbaycanı yəni nə heç müsəlman dövlətləri qəbul, yəni cid qəbul eləmir. Bəli. Almışdı mənə də demirəm. Müsəlman demişkən bu sözünüzün qüvvəti istəyirəm son zamanlar çox ciddi olan bir məsələyə toxunasınız, bu barədə fikrinizi söyləsiniz. Bilirsiniz ki, Talib Bağırzadə adlı bir dindar, bir teolog Azərbaycanda zindanda, səhvələnməsəm Qobustandadır. Ölüm aclıq aksiyası elan edib. Səbəb də Allah təbərrükə və taalaya Azərbaycan polisi və zindanda işləyən o demək polis insanların, polis şəxslərin tərəfindən təhqiramiz münasibətdir. Həm Allah təbərrükə və taalaya, həm də bizim dini ayinlərimizə və bizim imamlarımıza və bu kimi bizim müsəlmanların çox sevdiyi və hörmət bəslədiyi və bu demək məsələlərə onların negativ və çox pis və təqiramlı fikirlərinə qarşı bugün Talib Bağırzadə və onun dostları zindanda aclıq eləndir. İstərdim bu barədə fikrinizi söyləyəsiniz. Bu həqiqətən çox ciddi məsələdir. Azərbaycanda dövlət məmuru tərəfindən, polis tərəfindən Allahı söymək bu çox çox ciddi səhvdir. Allah ümumi bəşər dəyəridir. Bəli. Sizə yəni bu belə bir temadır ki, bundan, bu temadan quru çıxmaq çətin məsələdir. Sizə deyim ki, Fransada Şarul İdbo jurnalı karikatura çəkmişdi Peyğəmbər haqqında. Baxmayaraq ki, bu jurnal, bilirsiniz də, bu xüsusi adamlarındır, bunun dövləti bir aidiyyəti yoxdur. Amma Fransanın prezidenti Macron çıxdı, bayanat verdi. Axı bu cinayətdir. Bəli, bəli. Cinayətdir. Ümumiyyətlə bu cinayətdir. Üzr istəyirəm, bayanat verdi ki, bu dövlətin jurnalı deyil, bu dövlətin fikri deyil və biz də bunu qınayırıq. Bəli. Sən, bundan sonra da, Macronun sözündən sonra xristiyan dövlətlər başçıları hamısı və bunu təkrar elədilər və qınadılar bu məsələni. Amerika Birləşmiş Ştatları da həmçinin. Amma bu günləri Azərbaycanda hansısa bir məmur, adın məmur qoyublar da, onlar belədir. Bəli, polis. Bunlar Allahı söyüb
ve orada oturan dindar adı nedir olanın? Talib Bagirzade bu meseleni kaldırıp Talib Bagirzade özü türmede hapistedir. Yani bu şehidliği boyuna götürüp meseleni koyup ki bu adam üzül istemelidir. Kimse bunu. Ama hele indiye kadar ben görmedim ki kimse üzül istesin. Yoktu bu. Bu demeydi ki bu adamlar arttı. Kırmızı xətti keçiblər. Bunu mən inanmıram, bu adam müsəlman olan şəxs, yəni mən bir müsəlman kimi deyim ki, şəxsən mən bunu qınayırım, bu mənim şəxsi fikrimdir. Yəni Allahı bizi dünyanı yaradan, qurbana olduğumuz Allaha qarşı bu sözü deyən adam bunun cəzası olmalıdır və təcili bunu cəzalandırılmalı idilər. Amma əfsuslar olsun ki, bu günləri Azərbaycanın siyasi rəhbərliyi bundan siyasi məqsədləri üçün istifadə edir və İslam'a qarşı mübarizə kimi bir instrument kimi istifadə edir. Mən bayaq dedim, Allah onu dünya başarıyadır, dəyəridir. Bəli, bəli. Bana, demək, sizə bu ixtiyarı kim verib? Sual. Bu ixtiyarı sizə kim verib? Və deyir ki, İlham Əliyev Xarici İşlər Nazirliyi Hindistanın nümayəndəsini çağırdı. Niyə çağırmışsan? Sən Hindistanın nümayəndəsini niyə çağırmışsan səfirini? Qınamağa yalan danışırlar. Heç belə şey yoxdur. Bəli, davat olunub. Oturublar, viski içiblər. Bunun heç bir məsələyə aidiyyəti yoxdur. Yaxşı, bəs siz niyə qınamırsınız? Niyə cəzalandırmırsınız bu adamları? Kimə ümidiniz var? Sizin arxanızda dura bilməz heç kəs. Sizin arxanızda duran adam o deməkdir ki, o adam ola bilər ki, deməli o adam da sizin Allah'a qarşı olan təhqirinizə şərikdir. Əgər onların ağlı olsaydı, onlar gərək artıq reaksiya verməliydilər. Onları verməməyi onlar üçün böyük problem yaratacaq. Sözüm bu qədər. Bu cinayət tərkibidir, əlbəttə ki. Bəli, bu cinayət tərkibidir. Biz müsəlmanların... Sizin cəmatın dini ilə Allah nə? Sizin benim başqa işiniz yoxdur mu? Biz müsəlmanların da, bizim də öhdəmizdə olan biz gərək Allah təbarik və taalanı təhqir edən yerdə öz sözümüzü deyək. Yəni biz bir müsəlman kimi biz öz sakit diyana bilər. Yox, müsəlman bunu eləməz. Müsəlman bunu eləməz. Heç xristiyan da bunu eləməz. Maraqlı olan tərəfi deyirəm mən sizə. Mən istəyirəm bunu da, bunu da siz açıqlı gətirəsiniz. Mən üzr istəyirəm, adi bir qurbağa bir göldə qurulduyur. Hacı Şahin adlı orada bir dənə dindar var, teoloq. Dərhal ona bir dənə fətva verir. Və ondan başqa və bunun simasında olan bütün bu, deməli, teologlar. Yaxşı, hanı da bunun Allah Teala daha təğir olunur, ondan oyanı yoxdur. Bəs bunlar haçan heç olmasa öz sözlərini deyəcəklər? Yox, yox, bu sübut olunur ki, bu Azərbaycanda bu mollalar ki var, bu hakimiyyətin yanında olanlar, bunlar heç müsəlman deyil ki. Yox, doğrusu, bu adamlar mənə elə gəlir, artıq son zamanlar biz filəşirlər ki, İskəriyəsi, bu adamlar qəlbən tamamilə başqa bir dini, heç xristiyan da deyirlər bunlar. Bunlar tamamilə başqa dini mayınalarıdır. Sadəcə onlar maskalanıb, İslam kimi bu İslamı biabır etmək üçün, İslamı təhqir etmək üçün. Bunlar artıq Azərbaycanda bu günləri, mənim yadıma gəlir, bir bundan qabaq imamları, şiyaları söylədilər. Bəli. Var idi, belə də öyrədilər. Bəli, bəli. İndi keçirdilər ümumi Allahı. Bunlar monitor edirlər, söylədilər, monitor edirlər. Baxın, reaksiyası necədir, xalqın reaksiyası. Biz bu xalqın lazımı qədər manqurtlaşdırmışıq ya yox? Bu elmi mərkəzdir, bunun üstündə elm işləyir. Zarafat deyil bu. O da bunlar 30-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 
biz Müslümanız, biz Burdur Rusya'da öz sözümüzü diyoruz, fikrimizi diyoruz, dini, adet anılarımızı biz koruyoruz. Ama bu nece olabilir sen? Bu ülkede Müslümanlar yaşıyor. Sen bu halkın, burada Allah'ı tekir edilirse sen, burada ben Sünniler narahtı da, diğer Sünni halkı narahtı. Mesela deme, mesela söhbetin mağzı ondadır ki, bir
bir müsəlman kimi, məsələn, bugünkü gündə zindanda oturan Hacı Talib Bağırzada bir müsəlman kimi zindanda otura-otura öz müsəlmançılıq vəzifəsini yerinə yetirib. Amma həyatda yaşayan, kef edən, hər cür imtiyazlardan istifadə edən belə o Hacı Şahin Həsənli öz müsəlmançılıq vəzifəsini... Mən inanmıram müsəlmanı. Onlar səhnədə oturub, o teatrda şey yoxdur, o sənətkar kimi. Gəlirlər, o molla dola bilər bir gün. O Zelenski, o da o artist gördü, gəldi, idi prezident, uğru. Bu, yox, müsəlman olan şəxs, şəxsən mən sənə deyirəm, yəni müsəlman olan şəxs türbədən qorxmamalıdır, Allahın adı gələndə o Allahın hörmətlə yanaşmalıdır. Bu adamlar vəzifəyə görə, pula görə susublarsa, bu müsəlman deyil, bu yalan danışırlar bu adamlar. Tək Şahinlə söhbət getmir, ha. Ümumiyyətlə mən deyirəm. Ümumiyyətlə, yəni, əgər vəzifənizə xidmət edirsə, öz işinizdir. Mən necə müsəlmanım, əgər Allah təhkir olunursa, mən susuram. Belə şey olmaz. Siz baxın, Ramzan Qadırov necə yüzünü aparıb, sizin Çeçnədə. Yəni, mən danışanda onların dili uzunluğudur. Rusiyada baxın, İslam dini necədir? Bəli, bəli. Artıq dövlət dumasında Allah-u Ekber sözü ilə çıxışır. Bəli, bəli, bəli. Baxmayarız ki, semantikada Allah-u Ekber sözü. Bu xalq deməli buna qadirdir. Bəli. Xalq deməli buna qadirdir. Onlar yoxlayıblər. Hələ baxın, bəli, bu xalq buna necə reaksiya verir? Gətirirlər artist, artistləri qoyurlar, gəlin mullalıq eləsin, zad. Buna axı şərait yaradanlar var. İsmail müəllim, Rusiya və İran münasibətləri barədə nə deyə bilərsiniz? Vəziyyət nə yerdədir? Bəli, Rusiya və İran arasında son zamanlar bunların arasında atəşkəni çox dinamik inkişaf edir. Çox dinamik sürətdə inkişaf edir. Bu günləri mən baxıram artıq hələ siyasəti qoya bir ağa. Yəni, Rusiyada İran istisal malları üçün, yəni ticarət İran-Rusiya arasında inkişaf gedir. İran malları Rusiyada artıq, daha doğrusu İran üçün yollar açılıb. Yəni, bu günləri Rusiyanın artıq bütün şəhərlərində, bütün ticarət mərkəzində İran malları satılır. Rusiya-İran arasında bank sektoru inkişaf edir, artıq qabaqki problemlər vardır indi. İndi bank sektoru inkişaf edir, problem yoxdur. Bu günləri İranla Rusiya arasında hərbi texniki əməkdaşlıq inkişaf edir. Və əsas odur ki, siyasi vəziyyətdə də, yəni necə ki Putinlə rəisi arasında axırıncı söhbət olub, bu günləri hər iki tərəf danışıqlara tam riayət edir. Gördüyünüz kimi, İran Rusiyanın dünya səviyyəsində lazım formada müdafiə edir və Rusiyada İranı həmin şeyini müdafiə edirlər. Bugünlər artıq meydanda, yəni gündəmə düşüb, yəni Vasmiorka 8 əməkdaşlıq. Yəni şəhərdə İran, Rusiya, Çin, Türkiyə, Malaziya və 8 dənə dövlət yığışacaq. Bunların öz iqtisadi əməkdaşlığı Braziliya, Meksika orada girmə şərti ilə böyük 8-lik yaradılır. Bu da ki, inşallah Allahın kömək ilə yeni bir valutanın meydana çıxmasına sahib ola bilər. Yəni, yeni bir şərq valutası. Ola bilsin, rubl olsun, ola bilsin. Yuhani olsun, ola bilsin yeni bir... Hər şey ola bilər. Bəli, bəli. Sizcə, İsmail müəllim, İran və Rusiya bu cür isti münasibətlər, dostluq münasibətlərindən Azərbaycan narahat deyil. Çox narahatdır. Biz görürük ki, onlar sifarişli məqallar yazırlar, daş atırlar İrana qarşı, ümumiyyətlə bu cür... Yox, yox, narahatçılıq çoxdur. Səbəbi də bilirsiniz, nədir, izah edirəm sizə. Çünki Azərbaycanda, qabaq mən bayan nə dedim, səhv. Azərbaycanda elə bilir əlbət. Bunlar indi İrana qarşı nəsə olunacaq, yansı təbliğatlar gedəcək, Rusiyada bu qəbul olunacaq. Amma gördüyünüz odur ki, istər Rusiya, istər İran, istər indi Türkiyədə indi görək Erdoğan nə qədər qalacaq. Başa düşürlər ki, bu xırda dövlətlər çalışırlar ki, bunların maraqlarını əks işləsinlər. Problem yaradırlar. Bəli, problemlər yaradırlar. Amma bunlar indi başa düşür ki, istər İran, istər Rusiya, istər Türkiyə başa düşür regiondaki bunlar çox şeyləri qurban verməlidir və
ve regionda bunlar mühkəm olmalı. Çünkü bunların öz vəziyyətleri problemdir. Bunların öz suverenliyi təhlük altındadır. Eğer bunlar bu üç dövlət birləşməsə, bunların özlərinin problemi olacaq. Buna görə heç vaxt nə Türkiyə, nə Rusiya, nə İran, nə Azərbaycana görə, nə Ermənistana görə, nə Gürcistana görə bunların arasında problem olmayacaq. O da bu başa düşürlər ki, yəni bilirsiniz də, yəni İranın həmişə olub İranla Azərbaycan arasında tarixi əlaqələr qədimdir. Yəni Azərbaycan xalqın yarısı orada yaşayır. Azərbaycan İran torpağıdır da qədim. Tək Azərbaycan yox, istər Ermənistan, Gürcistan bu. Bəli. Bunlar bu üç dövlətlər arasında maraqlar bölünəcək. Yəni ki, əsas odur ki, böyük dövlətlər öz aralarında yəni bu şəraiti qursunlar ki, bu amma kiçik dövlətlər heç mən inanmıram Orta Asiyada da belə olsun. Kiçik dövlətlər bunlar artıq mən dünya demirəm, heç regionda bunlar subyekt deyil. Bunlar artıq obyektdir. Bunları obyekt kimi qəbul olunur. Yəni bunlardan istifadə olunacaq müəyyən formada, amma bunlar subyekt kimi yox. Çünki biz görürük ki, Ukrayna artıq bir subyekt deyil. Bəli. Eyni zamanda Azərbaycanda da belə, yəni bu region dövlətləri artıq barışmaz ki, bu problemlər Erməni-Azərbaycan problemi davam etsin. Çünki bunların davam etməyi regionun özündə problem yaradır. Eyni zamanda Gürcistan da belə, eyni zamanda Azərbaycan da və Ermənistan da belə. Bəli. Yəni bu böyük dövlətlər öz aralarında razılığa gələcəklər. İnşallah. Vay balacan halı. Vay balacan halı. Demək İsmail müəllim, Rusiya-Türkiyə münasibətləri və Türkiyədə iqtisadi vəziyyət haqqında da istərdim ki, fikrinizi söyləyəsiniz. Bilirsiniz, Türkiyə əsasən, götürək ki, Türkiyənin inkişaf dövrü. Türkiyənin inkişaf dövrü başlandı İslam inqilabından sonra İranda. İranda ki, İslam inqilabı baş verdi. Yəni, o Türkiyədən çox adamlar İranın, yəni oradan İrandan qaçanlar çoxu Türkiyəyə və Arab Dubai-yə getdilər. Siz baxın, əgər analiz eləsəniz, Ərəb Emiratının inkişafı da oradan başlandı. Bəli, oradan başlandı və Türkiyədə də oradan başlandı. Ona qədər Türkiyənin özündə Antalya'da adi telefonizasiya, yəni soruşa bilərsiniz, telefonlaşdırma Antalya, mən Ankara şəhəri deyirəm. 78-ci ildə baş verib. Hansı ki, Azərbaycanın üzgər kəmləri artıq 70-ci illərdən telefonlaşdırılmış. Siz onu deyirsiniz. Mən bilirəm ki, Türkiyədə bir kitabxanalar düzəldəndə gəlib Azərbaycandan kitab aparırlar. Bəli. Niyazi gedib olaraq musiqi dərsi töylüyür. Bəli. Bu belə. Onlar da inkişaf başladı. O investorlar, həmin İrandan qaçan investorlar, indi də onların çoxu İrandan gəlmədi. Bəli. Onlar mayıq oldular Türkiyəyə. Türkiyəni yəni başladılar inkişaf eləməyə. Türkiyə iqtisadiyyatının 90%-i xarici investorlardır. Bunu bilin. Və Türkiyəni qaldıranlar əsas donor dövlət də İngiltərədir. İngiltərə də Almaniyadır. Elə Türkiyənin də ağsaqqalı İngiltərədir. Bəli. Onlar Türkiyəni qaldırdılar ki, yəni regionda özləri üçün onların hərbi istiqalları var, NATO-ya qəbul edirlər ki, Türkiyəni İrana və Rusiyaya qarşı istifadə etmək üçün. Bəli. Hansı da halda istifadə edilmək? Bəli, istifadə edilmək üçün öz alamlərində. O da indi Türkiyədə məsəl üçün sənə Erdoğan istədi müstəqil siyasət aparsın. Mənim yadıma gəlir Erdoğan İstanbulun meri olanda Moskvaya gəlmişdi. Burada bizim onda FSB-nin direktoru Patrushev ilə görüşü mənim yadıma gəlir. Bəli. Yəni yadıma gəlir belə şeylər. Bəli. O hala onda, yəni Erdoğanla müəyyən şərtlər kəsildi ki, Erdoğan çalışır müstəqil siyasət aparmağa. Amma bunu İngilislər hiss elədi, yəni donorlar hiss elədi və Türkiyədə bunlar iqtisadi böhran yaratdılar. İqtisadi böhranın da səbəbi odur ki, Türkiyədə qoyulan investisiyanın müəyyən hissəsini götürdülər, az bir hissəsini götürdülər və Türkiyə həqiqətən çətin bir vəziyyətə düşdü. İndi də Türkiyə əziyyət çəkir həm iqtisadi böhrandan. Və Türkiyə əslində iqtisadi tərəfdən zəif dövlətdir. Yəni çünki Türkiyənin istehsal etdiyi mallar, həm xammallar xaricdən gəlir və istehsal etdiyi mallar qərbin bazarına gedir. Qərb əgər imtina eləsə, zavod yanacaq. Sər BMW zavodudur, nə bilim, nə o zapçastlar istehsal edir. Bunları Türkiyə onlar üçün istehsal edir. Yəni fikirləşirəm ki, Türkiyə əlbəttə ki, onlardan asılıdır, yəni NATO dövlətidir. Bunu ciddi qəbul etmək lazımdır.
Şimdi Erdoğan, düzdü Erdoğan orada harbinin gücünü azaltabildi. Ama ahire kadar gidebilir mi? Bu sualdı. Ben inanmıyorum. Bizim bazı ekspertler hesap ediyor ki Erdoğan yeniden prezident olmalıdır, olacak. Ve bu oyunlar devam olmalıdır. Biz de bunu istiyoruz. Çünkü biz de istiyoruz ki trio yaransın. Rusya, İran. Üçlük. Böyle üçlü Rusya, İran ve Türkiye bunlar mühkem olsun. Komşuluğda ve emta olsun bunların arasında, ticaret olsun. Ve biz bunu istiyoruz. Ama bu mümkündür mü ya yok? Ben inanmıyorum çünkü Türkiye'nin Avrupa'da olan hissesi garparastı. Vaziyeti çetinleştirirler. Ve ben eminim ki, neyse ben 90%, 100% değil, 90% eminim ki bunlar Erdoğan için büyük problemler yaratacaklar. İndi gelen ili seçkili. Onun fiziki sağlamlığı da... Hem fiziki da sağlamlığı, Allah ona can sağlığı versin. Fiziki durumu da yakışır. Elbette. İndi ama Erdoğan'dan sonra ben inanmıyorum yani konstruktif bir adam gelsin Türkiye'ye. Çünkü onlar eğer Erdoğan'ı aradan götürseler yani onun evvelinde ben inanmıyorum konstruktif bir adam gelsin. O da Rusya Türkiye alakaları, İran Türkiye alakaları Erdoğan'dan sonra radikal değişecek. Radikal formalar. Radikal değişecek. Ve bu da ki regionda büyük bir problemler getirip sebep olabilir. Eğer Erdoğan gelmezse, onlar eğer Erdoğan kalsa onsuz da problemi yaratacaklar. Onlar benim fikrimce Yunanistan Türkiye problemini yeni derinleştirecekler. Nihayet gelip çattık Kazmağa. Buyurun. Demek bugünkü söhbətimizin çalışan bir son sualı olacak bu. Elə başa düşürəm. Bəzi talışların əl hususunda bizneslə məşğul olanların, yəni bizim kübar cəmiyyətindən də əlavə bizim burjuaziyamız da var. Burjuaziya nümayəndələri öz millətinin bugünkü taleyinə müdür münasibət bəsləyirlər ki, elə bilirlər ki, bu millət elə öz başına gedəcək, nəsə gəlib, bunlar nəsə eləyəcək. Alınacaq, alınmaz, salamat da olmasın. Onlar onsuz da öz azərbaycançılığı ilə artıq razılaşıblar. Və maraqlısı da odur ki, həm də bu cür dindarlarımız, həm bizim demək burjuaziyamız və bunlar, mən başa düşürəm, Azərbaycanda olanları yenə də bir cür başa düşmək olar. Onlar biraz ehtiyat edirlər. Və çox belə pis hal odur ki, Rusiyada olanlar da əksəriyyəti bu cürdür və bütün yük talış sahalarının üzərinə düşür. Bugünkü gündə özünüz bilirsiniz, bu regionlarda, hər yerdə bizim talış demək cəmiyyətlərimiz, gülbəzir tədbirlər keçirdi. Elə bugünün özündə Novokuznes şəhərində, Kemerovada Rusiya demək günü münasibəti ilə böyük bir tədbir keçirdi bizim qardaşımız Müçvib Abbasov. İnşallah gələcəkdə biz videonu gözləyirik, o videonu bizim tamaşaçılarımıza təqdim edəyərik. Bu barədə sizin fikriniz maraqlı olardı. Axı, bugünkü gündə biz bir-birimizə çox lazım olduğumuz bir halda nəyə görə biz öz millətimizin taleyinə bu cür güganəyik? Həm burjuaziya, həm də ki teologlar, dindarlar, mollalar bir-iki nəfəri çıxmaq şərtiylə. Buyurun. Mən əvvəli toluşların içində burjuaziya görmürəm. Haradadır burjuaziya? Yaxşı, burjuaziya var. Yəni pullu adamlar da millionerlər azdır mı? Valla, ola bilir, var ha, imkanlar da olur da burjuaziya. O ki qaldı, yəni bu dindarlar, dindarların içində bəli var bəzi adamlar. Hamısı da demək olmaz. Amma dindarların içində də başa düşən adamlar var. Yəni onlar imkan dərəcəsində kömək edirlər. Amma çoxu yox. Çoxu başa düşür ki, həyat mimənik prokurid. Onlardan onlarsız olacaq. Onlar da sonra da axırda oturacaqlar qəzənin dibində yiyəcəklər. Belə başa düşürlər. O imkanlı adamlar ki var, o dükkan zat işlətən adamlar. Onlar da elə bilirlər, bu da həyatı da belə gələcək, pul gələcək, biz də pulumuzu da alacaq. Amma əslində onların fikirləşdiyi kimi deyil. Bu siyasətdə biraz başqa cürədir. Bu adamlar
Eğer bu günlere, yani bu hadiseler İsmail Şabanov veya Zabil Remov istese de istemese de biz bu işte eleseydi, elemeseydi bu proses gelir. Yani bunu biz bu oyunları, bu taşları, bu kartaları biz düzmürük. Böyle. Bunu düzen adamlar var. Böyle. Ay ne bileyim ben desem de demesem de. Ama biz bu oyunu iştirak elemeliyiz. Oyuncular olmalıdır. Böyle. Bu adamlar ki bir de fikirleşen adamlar, bunlar ben diğerdim ki hayatımı ucuzan adamlardır. Artık ucuzdular. İndi bundan sonra geçti artık. Hiç demeyi de lazım değil. Ne biz indiye kadar elediğimizi elemişiz, öyle değil mi? Böyle. Ne derticende indi dediğiniz gibi müşfik, basov, kibirden meclis kesiyoruz. Böyle. Bu neticelerdi bunlar. Maşallah şükür Allah'a ben şahsen narası değilim. Kabaklar yok idi Talışlar hakkında. İndi internete girersen Talışlar hakkında milyon malumatlar var. İndi artık Talış gençleri ayılır. Görürsünüz de siz de. Hamısı artık öz neslini aktarır, öz medeniyetini, öz nece diyorlar, dede babasını, öz yurdunu aktarır. Hamısı maraqlanır Talış tarihiyle. Bu elediğimiz işlerin neticesidir. Artık Talış'ı bize hiç lazım değil, başka yeri biz artık Talış'ı tanıyır. Bütün region devletleri, büyük devletlerden söhbət gelir. Evet. Ben Azerbaycan kimi Özbekistan'ı zaten bir bakmayarak şahsen Özbekistan'ın özünde bana davet gelir. Misal için değil bize. Söhbət gelir büyük devletlerden. Dünyanın bir günleri büyük nehen devletleri Talış tanıyır. Avrupa'sına tutmuş. Rusya, Çin'e kadar bu meseleyi tanıyırlar. Bu bizim elediğimiz işlerin neticesidir. Ve hamısı bilir ki, ve hamısı onların alimleriyle, siyasetçilerle söhbette hamısı başa düşür ki, bu səhv düzelmelidir. Şimdi geçtiyiz, elbette bir tələsmə olmaz. Bu, yani İran dövlətin, yani Rusya dövləti təzədən masa arxasından bu məsələləri gətirməlidir. Bəli, bəli. Bunu belə deyində, bəziləri başa düşməyələ bir səhv düzəlir. Yox, artıq İranla Rusya bunun masa üstündə bu söhbəti aparır. Bu söhbət, yani bu məsələ indi demək gecdir. Bu söhbət gedir artıq. Bu söhbət artıq gedir. Artıq bu məsələ nə ki İranla Rusya, artıq dünya səviyyəsində söhbətlər gedir. Və bunun da səbəbi, nə mənəm nə sən, bunun da səbəbi odur ki, dünya gördü ki, SNG-də artıq mən böyük, yəni kalibrli adamların söhbətini edirəm mən uşaq. Başa düşürəm ki, bu SNG yarandı, SNG birinci başa üstləri kimi SNG'nin dağılmağı bu halların xoşbaxtlığı gətirmədi. Bəli. İkinci, və bu ədalətli deyil. Ədalət üstündə qurulmur bu dövlətlər. Və bu dövlətlər dövlət kimi formalaşa bilmədi. İstəmədilər. Mən sizə tam samimi deyirəm, amma mən sadəcə olaraq o dövlətlərin adını tutmaq istəmirəm. Çünki inci illər sonra adamlardan. Sizən, onlar yarana bilmədi, formalaşa bilmədi. Bunu nə inəmək lazımdır? Yenidən baxılmaq lazımdır məsələyə. Siz elə bilir, əlbət ki, Zeşinski, Kissinger, Kissinger, hələ belə çıxdı, dedi ki, şey, danışın Rusiya ilə bu torpaqları qaytarın, başa düşdü ki, bu ədalətli olmuyor da, bu bizim səhvimizdir. Biz yalandan bunları formalaşdırmışıq, başa düşdülər bunlar. Və yaxud o, keçmiş başnazirlər, indikilər biraz ehtiyat edir, keçmiş başnazirlər bunu deyir. Biz o günləri Avrupa'nın 12 jurnalistlərinə bir sual cavab oldular. Hansı bunu başa düşür. Və gördülər ki, bu dövlətdə burada korrupsiyonur bir sistem, rüşvətxor, qara bir dırq edirləri, qara deşik yaranı burada. Bu xallar bir-birini yiyir orada, bunlar dəhşət faciəvi. Acevi dərəcədə bunlar birbirlədirlər. Bunlar yiyirlər, sümün yiyirlər. Xırda bir tayfa gəlir, cəmatın əmlakını oğurur, gedir. Burada dövlət yoxdur. Dövlət bayaq sənə dedim, dövlət yəni qanun aliliyi. Burada qanunu ciddi heç saymır. Burada hesab edir ki, qanunun hansı istəkəsini bundan alı və satmaq olar. Bu feodal bir rejimdir, feodal dövrdür. Amma feodallıqda, yenə də feodal dövründə ciddi din olub. Din olub da, yəni şəriət olub, insanlar üçün məsələn şəriətdən qorxub. Mullaların yanına gediblər, yəni mağların yanına gediblər, biraz qorxublar şəriətdən.
İndi bakılır bunlarda hiç şeriat da yoktu. Allah'ı söylüyorlar, imamları söylüyorlar. Halkların kanı batır. Böyle olmaz. Bak sebep budur. O da bu meselelere yeniden bakma lazımdır. Ay ne bileyim kimin pulu var bunlar ne oldu? Vallahi billahi inanın bana. Bunların hangisini pulların elinden alacaklar? Artık ameliyata başlayabilirler. Buyurun. Bari, İsmail Merdem, demek sözün doğrusu bazı olan suallar ki mənə hansı lazımdır sizə verdim və bundan da istəyirəm ki, bugünkü söhbətimizi yekunlaşdıraq və mən tamaşaçılarımıza da buradan yenidən müraciət edirəm ki, əziz dostlar, əziz qardaşlar, bugünkü gündə bizim bir-birimizə ehtiyacımız var və bizim analarımızın, bacılarımızın, millətimizin, torpağımızın, yerimizin, evimizin, obamızın, dinimizin, əxlaqımızın bir-birinə ehtiyacı var. Biz yalnız bir yerdə bir-birimizə kömək əli uzadaraq bu işləri yola qoya bilərik və sizə də minnətdarlıyıq. Çox sağ olun. Bugünkü gündə vaxtda bizim suallarımıza cavab verdiniz və xatırladım ki, bugünkü verilişimizin əziz qonağı Rusiya Prezidenti yanında Milli Məsələlər üzrə Şuranın üzvü və Rusiya Tanış Diyasporasının Prezidenti İsmail Şabanoğlu. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun, hörmətli tamaşaçılar. Şabon ton şabon in sabzamin ha toloşstun amaşta halimun آزاد وطن آزاد وطن آزاد وطن آزاد وطن عشق سربازمون مرز سونیمون سر زمینی فرزن آم جانیمون هشت ایمه واشیمون دریا جانیمون بند و کویشانیمون های میرانیمون آزاد وطن آزاد وطن آزاد وطن